Salam hörmətli izləyicilər. Bugün sizə qupçalı bağ sahəsi təklif edəcəm. 40 sotu bağ sahəsidir. Yeni əkilmiş babələ meyvə ağaclardır. Qızıl Əhmədi, alma, gilas, heyva, fındıq. 200 topada fındıq əkilibdir bura. Buradan belə baxanda dağ mənzərələri görünür. Suvarma suyu var. Burada bu sahədə ev tikintisinə icazə var. Bu torbaq sahəsi təklif olunur 60 min manata, 40 sot qurçalı. Qabalar rayonu Həmzəli kəndinin aşağısındadır. Münbit torbaqdır. Yaşayış üçün, bağ salmaq üçün. Çok güzel, ideal bir yerdir.